2009-cu ildən fəaliyyətə başlayan Avropa İttifaqının Şərq Qardaşlığı proqramı 6 ölkəni əhatə edirdi. Ötən 8 il ərzində 6 ölkədən 4-ü bu proqrama inteqrasiya olubdu. Bu müddət ərzində Azərbaycan hansı işlər görüb bu proqrama inteqrasiya olması üçün? Yəni, sizin də doğru qeyd etdiyiniz kimi, əslində bu təşəbbüs 2009-cu ilə Polşa və İsveç tərəfindən irəli sürülüb. Bu illərdə, bəli, Gürcüstan, Ukrayna və Moldova Avropa İttifaqı ilə assosiativ anlaşma imzalayıblar. Ermənistan da bu günlərdə sammitdə iştirak etdi və o da bir anlaşma imzaladı. Amma bu anlaşma Gürcüstan, Ukrayna və Moldovanın imzaladığı assosiativ sazişə bənzəmir. Yəni, çəkisi o qədər də yüksəkdir, həm də Rusiyanın icazəsi böyük ehtimalla alınır. O ki, qaldı Azərbaycana. Azərbaycan-Avropa İttifaqı arasında indi bir sənəd üzərində iş gedir, strateji anlaşma. Çox təəssüf ki, sammitə qədər yetişmədi bu sənədin imzalanması. Yəqin ki, gələn ikinci yarısına qədər həmin sənəddə imzalanar. Çünki keçən ilin fevral ayında, üzüstən bu ilin fevral ayında Azərbaycan prezidenti Brüsseldə olanda tapşırıq da vermişdi ki, bu sənəd qısa müddətdə hazırlansın. Bu, Azərbaycan üçün çox bir vacib bir strateji sənəddir. Azərbaycan-Avropa İttifaqı arasında inteqrasiyanı sürətləndirməlidir. Çünki biz indi qaz resurslarımızı da Avropaya daşımalıyıq. Üstəgər siyasi-iqtisadi münasibətlər də var. Dövlət başçısı, məsəl üçün, sammitdə iştirak etdi. NATO mənzil qərargahında da oldu. Avropanın ki, əsas strukturu var. İqtisadi strukturu, Avropa İttifaqı, hərbi NATO. Bizim hər ikisi ilə gərək sıx əlaqələrimiz olsun ki, və bu əlaqələri inkişaf etdirərək inteqrasiyanı sürətləndirmək lazımdır. Düşünürəm ki, bu üzərində çalışılan sənəd də gələn ilin ortalarına qədər imzalanacaq. Bax, həmin sənəddə hansı sahələr özəlləşdirilir? Orada müxtəlif bəndlər var. Orada Avropa İttifaqının istəkləri var ki, Azərbaycanda siyasi və iqtisadi islahatlar sürətlənsin, məhkəmə islahatları həyata keçirsin. Mübahisəli məhbuslarla bağlı məsələ öz həllini tapsın. Yəni, bütün məsələlər öz əksini tap. Enerji əməkdaşlığı bu Azərbaycan hökumətində marağındadır. Çünki indi hazırda Tap Vətənab boru xəttləri inşa edilir ki, Şahdəniz yatağından çıxarılan qaz Avropaya çatdırılmalıdır. Bu və digər bəndlər əlbəttə ki, həmin sənəddə öz əksini tapacaq. Və həmin bəndlərin çoxluğudur ki, tamamilə sənədi razılaşdırmaq hələ mümkün olmur. Hər bir bənd üzrə müəyyən danışıqlar, görüşlər keçirilir və bu da çox bir vaxt da var. Amma əlbəttə ki, istəyirdik ki, bu məsələ tez həll olunsun və həmin sənəd imzalansın ki, Avropa, Azərbaycan da Gürcüstan və Ukrayna kimi Avropa İttifaqı ilə inteqrasiyanı sürətləndirə bilsin. Xanım mənim, çoxlara narahat edən bir məsələ odur ki, Ermənistan Avropa İttifaqı arasında imzalanan sadiş Dağlı Qarabağ münaqişəsində Ermənistan arasında üstünlük verəcək mi? Xeyr, elə bir üstünlük verməyəcək. Avropa İttifaqının qanunverici orqanı olan Avropa Parlamenti iki qətnamə qəbul edib Qarabağla bağlı və faktiki Azərbaycan ərazi bütövlüyü dəstəklənib Ermənistan işğalçı dövlət kimi göstərib. Bu bizim xeyrimizədir. Üstəgəl Avropada da bilirlər ki, Azərbaycan daha dəyərli tərəfdaş, bizim potensialımız çoxdur. Ona görə ola bilsin ki, bəli, Ermənistan sanki Azərbaycanın qabaqlayıb bir saziş imzalayıb. Amma Azərbaycan imzalayacağı saziş çəkisinə görə Ermənistan xeyli üstələyə bilər. Çəkilər, çox sağ olun. Mən təşəkkür edirəm.